Təşəkkürlər, hər birinizi xoş gördük, xoş gəlmişsiniz. Global Kariyer İnstitutun Bakı şəhərində təşkil etdiyi növbəti tədbirə, treyninqə. Biz Global Kariyer İnstitut olaraq dünyanın müxtəlif ölkələrində fəaliyyət göstərən beynəlxalq bir institutuq. Global Kariyer İnstitut 5 il öncə Türkiyə Cumhuriyyətində rəsmi qeydiyyatdan geçən, təhsil verən, haliyyədə doktorantura proqramı olan və müxtəlif ixtisas artırma tədbirləri, proqramları həyata keçirilən beynəlxalq akreditasiyalı bir təhsil qurumudur. Bugün Global Kariyer İnstitutun Dubai, Qazaxıstan, Çin, Şimali Kipir, İstanbul və Ukrayna mərkəzləri vardır. Biz Qazaxıstandan dünən gəldik, bir neçə gündür Qazaxıstanda tədbirlərdə idik. Global Kariyer İnstitut müxtəlif ölkələrdə tədbirlər həyata keçirdir. Yalnız bizim üçün Azərbaycanda tədbir keçirtmək sıradan bir hadisə deyil. Onun üçün sıradan bir hadisə deyil ki, biz bugün hansı ölkədə olursaq olaq, biz Azərbaycanlıyıq, Azərbaycanda yetişmiş, sizlərin bizə vermiş olduğu təhsil sayəsində ölkəmizi bütün dünyada qürurla, uğurla təmsil edirik. Mən sadəcə Global Kariyer İnstitutun direktoru deyiləm, eyni zamanda Girin Amerikan Universiteti Millətlərarası Ofis Müdürlüyü və Azərbaycan-Kıbrıs Diasporasının sədriyəm. Bizim Diaspora təşkilatı qurarkən 6 il öncə hədəfimiz heç bir zaman olmuyub ki, qurmuş olduğumuz Diaspora təşkilatının sayəsində gələcəkdə gəlib Azərbaycanda tədbirlər keçirdə bu qurumun adını bu tür işləri alət edir. Bugün 446 Diaspora təşkilatı var. Azərbaycan-Kıbrıs Dostluq Cəmiyyəti 446 Diaspora təşkilatının içərisində ilk 5 təşkilatdan biridir ki, keçirmiş olduğu beynəlxalq səviyyəli tədbirlərə başlı ölkə başçısı olmaqla bütün dövlət aparatı iştirak edir. Bunları niyə dedim? Diaspora ilə bağlı deyil təbii tədbirimiz. Bugün Azərbaycanda təhsil almaq və yaxud da Azərbaycanda təhsil sahəsində çalışmaqla xarici bir ölkədə təhsil sahəsində çalışmaq və ya təhsil almaq eyni deyil. Nədən eyni deyil? Çünki biz öz ölkəmizdə olduğumuz zaman öz ailələrimizi təmsil edirik. Xarici bir ölkədə olduğumuz zaman biz bunu istəsək də, istəməsək də öz ölkəmizi təmsil edirik. Global Kariyer İnstitutu biz öz əməyimiz sayəsində qurmuşuq. Günay Əliyeva burada da Global Kariyer İnstitutun Vice Direktorudur. Anar Həsənov var, aşağıda bizim digər əməkdaşlarımız var. Biz bütün çalışmalarımızda istənilən hansı ölkədə işləmişiksə, dövlətdən finans dəstəyi ilə fəaliyyət göstərməmişik. Heç bir zaman dövlətin elə bir hədəfimiz də olmur, finans dəstəyi alaq. Hər bir şeyə çətinliklə çalışmışıq ki, ən yüksək səviyyədə, ən keyfiyyətli fəaliyyət formada ortalığıdır. Bugün Global Kariyer İnstitut inşallah bu il 5-ci multikultural qış məktəbini keçirdəcəkdir. Hansı ki, bu tədbirlər daha öncə İstanbul, Kipir, 2 il ard-arda Dubai-də olub. Bu il bizim öz ölkəmizdə olacaq. Bildiyiniz kimi, ölkəmizin başçısı Cənab Prezidentimizin qərarı ilə multikultural il elan olunubdur və multikultural ilin yekun tədbirini beynəlxalq səviyyədə Global Kariyer İnstitut Azərbaycanda keçiriləcək. 28 dekabr, 6 yanvar tarixləri arasında dünyanın müxtəlif ölkələrindən dəvət etdiyimiz qonaqlarımız vardır. Biz hər birimiz təhsil sahəsində. Təhsil sahəsi asanlıqla yeniliklər ola biləcək, yeni struktur qurula biləcək, yeni çoxlu islahatlar aparılacaq bir sahə deyil. Bunun zamana ehtiyacı olan bir sahədir. Bir hərbi sahə deyil ki, biz həmən bir komanda verərək nəyəsə dəyişsin. Bunun zamana ehtiyacı var. Mən ümid edirəm ki, Azərbaycanda da təhsil sahəsində
Artıq düzdür, biz zamanı əksinə gedirik, artıq itirə-itirə gedirik, qazana-qazana getmirik. Çünki bugünə qədər çox daha gözəl işlər görülə bilərdi. İnşallah ki, bugündən sonra görürlər, yəni çalışırlar, bu sahədə işlər gedir. Biz hər zaman, hər bir fürsətdə çalışırıq ki, bu sahədə öz təcrübəmizi, öz çalışmalarımızı, öz öyrənmiş olduğumuz xarici təcrübəni Azərbaycanda tətbiq edəyək. Bugün bizim tədbirimizi dünyanın inkişaf eləmiş universitetlərindən biri olan San Diego Dövlət Universiteti ilə təşkil eləmişik. Mən oradan gələn qonaqlarımıza təşəkkür edirəm. Xoş gəliblər Azərbaycana deyirəm. Bizim ölkəmiz hər zaman qonaqpərvər olub. Baxmayaraq ki, qonaqpərvərliyimizdən, başqa xalqları sevməyimizdən, tariximizdə başımıza gələn çox acı, fəlakətli hadisələr də var. Ancaq ki, biz hər zaman qonaqpərvərliyimizi yenə də sərgiləyəcəyik, yenə də öz insani meyar dəyərlərimizi ortalığa qoyacaq. Bugün bizim bu universitetlə əməkdaşlığımız, San Diego Dövlət Universiteti ilə Global Kariyer Üstün əməkdaşlığı yeni deyil, Azərbaycanda ilkdir. Bizim ortaq layihələrimiz olub, bizim ortaq çalışmalarımız olub. Bizim indi iş yoldaşlarımızın bir qismi San Diego Dövlət Universitetində çalışır. San Diego Dövlət Universiteti keçdiyimiz il çox böyük bir dövlət yatırımı ilə, Amerika Birləşmiş Ştatlarının dövlət dəstəyi ilə Gürcüstanda böyük bir kampus açdı. Artıq Gürcüstanda da fəaliyyət göstərir. Biz arzulayırıq ki, gələcəkdə Azərbaycan təhsil sahəsində də San Diego Dövlət Universitetinin həm təcrübəsini, həm bizim gənclərimizin gələcəkdə gedib orada təhsil ala bilərlər. Bunlardan faydalansınlar. Və sizlərin də qarşılıqlı suallar yaranarsa, bizim qonaqlarımıza ünvanlaya bilərsiniz. Global Kariyer İnstitut bugün dünyada iki önəmli böyük proyektin qurucusu və yönəticisidir. Bunlardan birinci multikultural yay məktəbləridir. Bizim keçirdiyimiz yay məktəbləri Şimali Kipirdə olur və say baxımından və keyfiyyət baxımından sizdə kataloqlarda vardır. Dünyanın bir nömrəli yay məktəbidir. İkinci proyektimiz multikultural qış məktəbidir ki, bu 5-ci Azərbaycanda keçiriləcəkdir. Bunlarla bağlı, yay məktəbi ilə bağlı Global Kariyer İnstitutun Vice Rektoru, eyni zamanda Girin Amerikan Universiteti Millətlərarası Ofis Müdür Yardımcısı Günay Əliyeva məlumat versin biraz sizə. Sonra biz tədbirimizi davam elətdirək, treyninglə bağlı. Mən əsas bir şey xahiş eləmək istəyirəm ki, burada kiminsə nəyəsə bir sualı varsa, onu maraqlandıran nələrsə varsa, çox rahatlıqla buradakı müəllimlərə ünvanlaya bilər. Hər birinizə təşəkkür edirəm. İnşallah arzu edirəm ki, gələcəkdə də əməkdaşlıqlarımız olacaqdır. Minnətdaram, çox sağ olun. Ayrıca nitqimi yekunlaşdırmadan öncə hədəf kurslarına təşəkkür eləmək istəyirəm ki, bugün bir qrup müəllimini, bu inkişaf budur, özü öz büdcəsindən maliyyələşdirərək bizə bura göndəribdir. Arzu edirəm ki, bu tür ənənələr digər qurumlarda da olsun və hədəflərə davam edəsin. Təşəkkür edirəm. Bir daha sizi salamlayıram hanınızı. Hoş gəlmişsiniz. Sizə qısa olaraq bizim multikultural yay məktəbi haqqında beynəlxalq, belə deyim də, beynəlxalq yay dil məktəbi haqqında qısa bir məlumat vermək istərdim. Təbii ki, bizim direktor Orxan müəllimin qeyd etdiyi kimi bu bir multikultural yay məktəbi sayılır. Qeyd etdiyimiz kimi Global Kariyer İnstitut fərqli-fərqli ölkələrdə fəaliyyət göstərməkdədir, yəni ofislərimiz mövcuddur. Bundan əlavə bizim əsas sentral ofis Şimali Kipr Türk Cümhuriyyətində yerləşir. Girin Amerikan Universitetindədir. Biz Girin Amerikan Universiteti ilə ortaq olaraq bir multikultural yay məktəbi keçirməkdəyik. Əgər siz sizin kataloqlarda da var, Mirzunarodna Letniya Şkola yazısıyla ona açıb baxsanız, necə möhtəşəm bir proyekt olduğunu ən azından gözlərinizlə də görə bilərsiniz. Mən də qısa olaraq məlumat vermək istərdim.
İlk öncə təbii ki, ingilis dili hal-hazırda aktual bir dildir və ingilis dilini bilmək hər bir insanın mənə elə gəlir ki, axır dövrlərdə borcudur. Nəyə görə? Çünki bütün iş sistemi, bütün işə düzəlmə proseslərində ingilis dilini tələb edirlər. Və bunun üçün təbii ki, Azərbaycanda da bunu kurslara getmək olar, amma ki, təbii ki, beynəlxalq ətrafda və ya beynəlxalq insanlarla təmasda olaraq və ya beynəlxalq müəllimlər tərəfindən keçirilən bir ingilis dili təlimi çox fərqlidir. Yəni, əgər siz bir ay içində ingilis dilini öyrənmək, yəni uşaqlar ingilis dilini öyrənmək istəyirsə, yəni bir ay içində bir nəticəyə gəlib çıxırsa, bizim proqramda iki həftə içində artıq gözəl bir irəliləyiş olur. Nəyə görə? Çünki bizim müəllimlər, professorlar hamısı Amerikalı, Britaniyalı, profesional bir təlimçi, yəni profesional bir müəllimdirlər. Bundan əlavə, təkcə bizim proqram təkcə dil üzərində, yəni dil kursları üzərində qurulmamış bir proqramdır. Siz bilirsiniz ki, Şimali Kipr çox gözəl bir adadır. Yəni, gözəl dənizi ilə, gözəl infrastrukturu ilə və qeyd etmək istəyirəm ki, bizim kampus, Girna Amerikan Universitetinin kampusu çox böyükdür. Yəni, o qədər böyükdür ki, yəni, hər bir şəraitə malik bir kampusdur. Tələbələr çox rahatlıqla orada həm gün orta aktivitələrinə gedə bilərlər, çünki böyük bir olimpik basen belə bizim kampusda mövcuddur. Ondan əlavə, Girna Amerikan Universiteti 30 il təcrübəsi olan, təhsildə təcrübəsi olan bir beynəlxalq universitetdir ki, onun fərqli-fərqli ölkələrdə, məsələn, Amerika, Hong Kong, İstanbul və s. və digər ölkələrdə öz şəxsi kampusları mövcuddur. Bu da ona yəni gətirib çıxardır ki, Girna Amerikan Universitetini bitirən bütün tələbələr beynəlxalq diplom alırlar. Yəni, bütün ölkələrdə rahatlıqla işə düzəlməz şansları var. Təbii ki, yay məktəbi fərqli bir sistemdə olan bir proyektdir. Qısa müddətli bir projedir. Məsələn, 2 həftə, 3 həftə, 4 həftə. Tələbələr və ya valideynləri belə qatıla bilər bu. Yəni, yaş məhdudiyyəti yoxdur bizim proqramda. Bir də əsas olaraq qeyd etmək istərdim ki, kampusun tam yanında dəniz yerləşir. Yəni, bu çox yaxın məsafədə olan bir dənizdir. Yəni, məsafəsi çox yaxındır. Bu da nə deməkdir? Həm dil kurslarına gəlib qatılıb, həm də ki, istirahat etmə şansı olur bizim iştirakçılardan. Mən elə hesab edirəm ki, bu bir gözəl şansdır həm dinlənmək üçün, həm də ki, gəlib kurslara qatılıb beynəlxalq sertifikat əldə etmək üçün. Təbii ki, siz düşünə bilərsiniz ki, bəlkə kiminsə ingiliscəsi 0 dərəcədədir və ya ingiliscəsi yetərli deyil, bu necə ola bilər? Burada heç bir problem yoxdur. Nəyə görə? Çünki 0 dərəcə ilə qatılmaq şansınız da var. Bu da nəyə gətirib çıxarda bilər? Beginner, yəni ilk mərhələ ingilis dili kurslarına qatıla bilərsiniz və 2 həftə və ya 3 həftə içində artıq danışmaq və ya söz bazası da, söz əlavə bazası ola bilər sizin üçün. Mən qısa tutdum bu məlumatı, əslində çox geniş məlumatdır. İnşallah kataloqlarda daha geniş məlumata və ya bütün WhatsApp-dır, maillərdir, suallarınız olarsa 24 saat sizinlə əlaqə saxlaya bilərik. Çox sağ olun. Bu proqram uşaqlar üçündür. 6 yaş, 12 yaş 1-dir. 12 yaşdan böyüklər üçün 1-dir. Bütün məktəblərdə müəllimlər üçün belə bir şey nəzərdə tutmuşuq ki, biz onlar üçün ödənişsiz olsun. Bakı, Şimali Kipir, gediş dönüş uçaq bileti, eyni zamanda 2 həftə bu proqramda öz şagirdləri ilə iştirak eləmək üçün ödənişsizdir. Qrup lideri deyirik biz buna. Qrup lideri bizim digər ölkələrlə nəzərdə tutulubdur. 15 artı 1, 15 uşaq yanında bir müəllimə. Biz bu Azərbaycan üçün orada 13 artı 1 eləmiş. Yəni, 13 dənə şagird ilə bura hər bir məktəbdə müəllimlər, öz şagirdləri ola bilər, öz yaxın insanları ola bilər. Bura qatıldığı zaman 13 nəfər olursa, 14-cü qrup lideri elan edirik biz onu, onun uçaq bileti və Kıbrısdakı bütün xərclərini biz özümüz qarşılayırıq ki, bu da həm uşaqların orada iştirakına dəstək vermək üçün. Uşaqların ödənişi 2 həftə üçün 660 dollardır. Bu 660 dollara uçaq bileti xaric, hava alanı transferi,
15 gün yataqxanada yaşamaq, gündə 3 dəfə yemək, gündə 3 saat ingilis dili kursu, ingilis dilindən sonra günün ikinci yarısı istəyərsə yoga, conversation club, fitness, türkçə dərsi, musiqi dərsləri, üzgüçülük dərsləri, bu əlavədə 10 dərsdən hansını istəyərsə seçə. Günün axşam, birinci günlər axşam welcome, xoş gəldiniz partisi, ikinci gün axşam bowling gedirlər, oynayırlar ücrətsiz, üçüncü gün axşam beach party dediyimiz, bizim özümüzün plyajımız var dənizdə, orada qumda parti edirik uşaqlar üçün. Dördüncü gün pool party dediyimiz, havuz kənarında parti olur, sonra havuza gedir uşaqlar. Beşinci gün axşam karaoke gecəsi dediyimiz, ödənişsiz gedirlər karaoke oxumağa bizim öz mərkəzimizdə. Altıncı bazar günləri dərs yoxdur. Altıncı bazar günləri Kıbrısın digər şəhərlərinə ödənişsiz turlar olur. Proqram bu formadadır. Müxtəlif aktivitələr, müxtəlif tədbirlər orada həyata keçirilir. Bu tədbirlər orada sadəcə bizim təbii uşaqlarımız olmur, 20-dən artıq ölkədən 3000-ə yaxın uşaq iştirak edir. Onun üçün də həm say, həm keyfiyyət, həm də ki qiymət baxımından bugünkü gündə ən aktual yay məktəbidir. Kataloqların axırıncı səhifəsində bizim web sayt yazılıb. Ora girib siz bütün məlumatları ala bilərsiniz. Eyni zamanda Global Kariyer İnstitutunun Bakı filialı var, Bakı mərkəzi var. Nərimanovda yerləşir, Əhməd Rəcəbli küçəsində. Əlavə də suallar yaranarsa orada gəlib müraciət edə bilərsiniz bizim komandamızın Bakı şəhərində olan izlərdir. Təşəkkür edirəm. Siz təlimimizə başlaya bilərsiniz. Mən də bugün sizin hamınızı salamlayıram. Mən Cəhəsar Altunun haqqında bir ayrıca məlumat vermək istəyirəm sizə. Bu gəndən Kalifornia Santiago Üniversitetinin müəllimidir, eyni zamanda mühazirələri vardır orada. Xüsusən mühazirələri lingvistika sahəsindədir, yəni dilçə alimdir. Özü bayağı dediyim kimi, artıq Azərbaycan onun üçün 20-ci ölkədir, kifayət qədər geniş bir dünya görüşünə malik bir şəxsdir. Və eyni zamanda Amerika Birləşmiş Ştatları ilə Gürcüstan hökumətinin bərabər proyekti olan Santiago Georgia Universitetinin də təsisçilərindən biridir, o oranın rəhbəridir. Həyatının yadında qalan, yəni xüsusi vurğulamaq istədiyi nöqtəsi Tayvanda apardığı bir sıra araşdırmalardır, hansı ki burada Tayvan ictimaiyyəti, mədəniyyəti və hökumətini orada öyrənmiş, uzun müddət tədqiq etmişdir. Və ən əhəmiyyət verdiyi dərslər necə dərsliklər hazırlamaq və onları şagirdlər üçün, şagirdlər üzərində necə tətbiq etmək yönündədir. Digər xan bildiyiniz kimi, o da eyni zamanda Santiago Universitetinin dilçə alimlərindədir. Demək olar ki, olan profilləri çox bənziyir və Amanda xanım eyni zamanda Gürcüstan Santiago Universitetinin bilgə layihəsi olan Santiago Universitetinin vice-prezidentidir, yəni Həsən Bəli prezidentidir, Amanda xanım üçün vice-prezidentidir. Amanda xanımın gəzdiyi 15-ci ölkədir Azərbaycan. O da, yəni Həsən Bəli birlikdə Tayvanda yaşayıb, yarım il müddətində təqribən. Və hər ikisi bizə bugün Azərbaycanda necə tətbiq etməyə başa salacaq öz metodikalar. Hello everyone. Russian, Rusi, Dasmidan. No, that's goodbye. My Russian is not so good, but my English is excellent. My Japanese is excellent. And my Azerbaijani is. So my name is, well, it's right here, Professor Hasan Altman. And I am Professor Amanda Black. Hello, okay.
And we are from San Diego State University, but right now we teach in San Diego State University, Georgia campus, in Tbilisi, Georgia. Onlar Tbilisi'den Gürcistan'dan gelmeler. Ben gelirken kim onların orada üniversiteleri var. As you can see, we're professors, right? Ve orada gördüğünüz gibi bu yeni kitabatta çekilmiş bir şekilde. This is what professors do when they're not working in the classroom. Bu bizim tedrikata kaldığımız zamanımızda çekilmiş şekiller. Biri Amanda'dayken, diğerisi Hasan Aslan'daydı. Yes. So I'm the director of the English Language Development Center at SDSU Georgia, and I'm also a professor of linguistics. And Amanda is the associate director of the English Language Development Center. She's also a lecturer of linguistics. Bu diyor ki ben İngiliz Lingüistik Merkezi'nin direktörüyüm, lingüistik mühendisiyim, Gürcistan'da. We both have our master's degrees in applied linguistics, and so that's why we're here speaking to you today. Master's derecelerim vardır bu sayede. And I have a minor in international security and conflict resolution. Ve 12. dereceli ihtisası binafak münaveşe ve güvenlik herdedir. It means that I am trained to save the world. Yes? So, one of the first teaching tips that I would like to tell you is to leave the stage. Öğretme metodikasında o süre danışmak istiyorum. So, for example, when I teach my classrooms, I do not stand in front of the class and just speak to my students. Çünkü mesleğim olanda tüm bitirim sergilerde olur ve ancak onlara dikkat etmem. I walk around the room, I talk to my students, I see who's on their phone when I'm talking. Ben o arada şuna ki burada beni takip oturmuş yer. I see who's taking notes, who's looking at me. You want to take a picture? And sometimes I even sit next to my students. Because when you're a professor, you want to build a connection with your students. Yes, the old way was to stand in the front of the classroom and speak to your students. That's dead. We are from the future. We are from the future, and you all are from the future, yes? So, remember, when you're in front of your classrooms, when you're talking to your students, walk out and talk to your students. See what they're doing, because that's how you make a connection with your students, right? And it's also how you catch cheaters. Yes? You can see. Okay, what we have here is pedagogy through improvement through linguistics. We are linguistics professors. We study the science of language. That's what we do. Not just of English, not just of Japanese, but every language. Every language that's spoken in this room. I know the sounds of every language spoken in this room. It doesn't mean that I can speak every language, but I know all the sounds of every language and some of the rules of every language. Linguistics is the study of grammar, semantics, syntax, and phonology. All those are very important to learning a language and also doing work in a language. Most of your students will be students that are trying to learn English or doing work in English. And so if you want to be able to help them effectively, you should have some knowledge of those types of things. Bütün dillerde olduğu kimi dil özünde birleştiriyor. Gramatikanın, semantikanın, sintaksisi ve aynı zamanda fonetikanın. Yani bir dil öğrenmek istediğin zaman önce de göz önünde tutmalısınız bu hisselerini. So some of the important parts of linguistics
are sociolinguistics. What sociolinguistics is how language is used in groups of people. For example, maybe you didn't know, but I'm here to tell you that language change and evolves and spreads because of women. Lingvist kandim zamandır sözü şahələri vardır ki, onlar özündə asasiya lingvistikanı, dialektologiyanı, psixolingvistikanı və eləcə də hesablama lingvistikasını birləşdirir. Also, bu zaman sizə bəzi tədqiqatlar, analizlər eləmə, təhlillər eləmə ehtiyacları yanılacaq. Also, language change happens because of young people. Also, language happens when you're connected together with a bunch of people and you're sharing language across borders. One of the other important ideas or aspects of linguistics is what we have here. Psycholinguistics. It's very, very important because psycholinguistics deals with how your brain processes language. It's the biology behind language. Əhəmiyyət hissəsiz psixolinguistikada, çünki bu zaman siz öz beyninizin fəaliyyətinə çox ehtiyacınız olur. And the final one is computational linguistics. What that is... Bu da hesablama linguistikasıdır, computational linguistics. That's using computer tools to help people learn English and also strategies for students. And I'm going to speak about them later on, so I'll get to that later. Ve bu zaman, sorry, I didn't get your... Oh, so computational linguistics is for strategies for using technology to help... Bu zaman siz computer teknologiyalarını istifade edilmekle bu lingüistikan faydalanabilirsiniz. Okay. So, we're going to talk about some of those things today, but what's really important for you guys here is that we're going to talk about needs analysis. This one. This right here is extremely important. Needs analysis. Doğru analiz eləmə, doğru təhlil eləmə, həddindən artıq təsəvvür eləməyəcəyiniz dərəcədə çox əhəmiyyətlidir. Doğru təhlil bacarmaq. If you don't know what your students need to be successful, whether it's English, mathematics, science, or whatever, engineering, whatever it is, you cannot help them. Tədqiq eləməmişdən qabaq bilə bilməzsiniz ki, sizin şagirdləriniz ne dərəcədə müvəffəqiyyə ola bilərlər, bu ola bilər ki, riyaziyyat sahəsi olsun, ola bilər ədəbiyyat sahəsi olsun, digər sahələr ola bilər. Another thing we're going to talk about today is discourse and genre analysis. What that is understanding why people write the things that they write. Why one text is different than another. The goals of certain texts, the values, the content. All those things are important for you to understand if you want to be able to join a field of work. You need to understand how you write certain texts. For example, he is from the School of Economics, correct? So economic documents are going to be very, very different from a school like a school of literature or something like that. So you need to understand how the documents are created and what it takes to make an economic document. Is that true? Yes. Odur ki, misal üçün siz fərqli məktəblərdən, siz belə bir şey təsəvvür eləməyinizdir ki, sizin məktəbinizdə olan qaydalarla onun məktəbində olan qaydalar eynidir və sizin bəlli bir fərqləriniz var. Onun üçün də bu da janr anlayışı, janr təhlili devreyə girir ki, bu da şagirdlərin hansı janra, hansı fərqlərə daha çox yatımlı, daha çox meyilli olduğunu anlamaq istəyir. And the very last thing, but it's one of the most important things, are teaching strategies. We're going to talk about some teaching strategies that we developed at San Diego State University, and they're used all across the United States. And when our teachers graduate from San Diego State University, they take those strategies and they go out into the world to help people to, do better and have academic success. I didn't catch your last word, please. Oh, that the teachers learn teaching strategies so that they can go out into the world. Müəllimlər də öyrətmə strategiyalarını bilməlidirlər. Become academic. Və akademik olaraq müvəffəqiyyət əldə etmək üçün.